Aynene boxası. Var olsunlar. Kazer stüdyosuna. Bəyin qapısı asılacaq, hava axışı gəlin maşının serinliyi veriləcək el adəti ilə. El adəti ilə. Yox, şüşə də onda açılacaq. Mənim havamı çal. Bu qətləri götürəcək, qaynata götürəcək və əvəzinə pul qoyacaq. Bir qardaş bu biri gəlinin belini bağlayacaq, o bir qardaş da o biri gəlinin. Anam bacım, qız gəlin. Anam bacım, qız gəlin. Hələ, hələ, qız gəlin.